Bakı şəhərinin Yasamal rayonunda bir mərtəbəli iki otaqlı taxta konstruksiyadan ibarət evdə yanğınla nəticələnən partlayış baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Partlayış dalğasının təsirindən evin çöl divarı, bir tərəfinin daşıyıcı divarı həyətdə dayanmış Tofaş markalı avtomobilin üzərinə aşıb. Hadisə zamanı yanğın söndürənlər və xilas edicilər tərəfindən 1956-cı il təvəllüdlü Məmmədov Aydın Əjdəroğlu, 1962-ci il təvəllüdlü Məmmədova Xuram Cahangir qızı və 1993-cü il təvəllüdlü Məmmədova Aygün Aydın qızının meyitləri aşkar edilib. Yanğın yanğında mühafizə bölmələri tərəfindən söndürülüb, hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən tədqiqat aparılır.